Uzun müddətdir ki, beyninə qan sızması nəticəsində ağır vəziyyətə düşən meyxanaçı Kərimdən xəbər var. Biqaz xəbər verir ki, meyxanaçı Ağa Mirzə həmkarı Kərimə baş çəkib. Görüntülərdə Kərimin vəziyyətinin ağırlaşması və tanınmaz hala düşməsi izləyiciləri çox kövrəldib. Hər kəs videonu ürək ağrısı ilə qarşılayıb. Həmin görüntüləri təqdim edirik. Dostlarımız sənə çoxlu salamlar deyirlər. Bütün dostlar, Hacı İbrahim başda olmaqla, bütün dostlar, Elşan Malahani, Allah sənə var eləsin. Valeh dedik, Allah sənə can sağlığı versin, Allah ömür versin. Çox istəyirik. Allah can sağlığı versin. Allah qoysa tezliklə hər şey yaxşı olacaq. Allahın köməkliyinlə. Allah sənə can sağlığı versin. Sənə namazlarımızda da dua edirik. Hər zaman dua edirik. Allah sənə ömür versin. Sənə həmişə ehtiyac var. Bəli. Bütün dostlar mənə çox dostlar dinlə Kərimə salamları deyir. Bax çatdırıram bizdən. Allah var. Kərim dostlarımız hər bir adından deməyə çatdırmıram. Dostlar sənə salam deyirlər. Allah sənə can sağlığı, uzun ömür versin. Amin, amin. Sağ ol. Sağ ol. Çox sağ ol.